bu yay dünya futbolunda transfer rekordu yenidən qırıla bilər. ŞOTV-nin məlumatına görə, Məhəmməd Salahın Liverpooldan başqa kluba keçməsi yeni rekordla nəticələnəcək. İndiyənədək Real, Barcelona və PSG Misirli ulduz üçün İngiltərə klubuna müraciət edib. Liverpool Salah üçün 200 milyon funt sterlin, təxminən 227 milyon avro transfer haqqı müəyyənləşdirib. Düzdür, Liverpool onu satmaq istəmir, amma böyük klubların israrı ingilisləri geri çəkilməyə məcbur edəcək. Salah özü də karyerasını Realda davam etdirmək istəyir. Bu transfer reallaşsa, Neymarın 222 milyon avroluq rekordu qırılacaq. Qeyd edək ki, Salah ötən yayda Romadan Liverpoola 42 milyon avroya transfer olunub. 25 yaşlı Misirli forward İngiltərə klubunun heyətində meydana çıxdığı 41 maçda 36 gol vurub və 12 məhsuldar ötürmə edib. Orxan Şirinli, ŞOTV. Ən maraqlı görüntüləri izləyib ölkə gündəmindən məlumatlar əldə etmək istəyirsinizsə, Orxan Şirinli TV yazıb abunə olaraq bildiriş butonuna basmağı unutmayın.